Prezident İlham Əliyev bugün Fransanın, Yunanistanın və Meksikanın ölkəmizdə yeni təyin olunan fövqəladə və səlahiyyətli səfirlərinin etimad namələrini qəbul edib. Prezident İlham Əliyev Fransanın ölkəmizdə yeni təyin olunan fövqəladə və səlahiyyətli səfiri An Buayo'nun etimad naməsini qəbul edib. Dövlət başçısı qarşıdakı dövrün iki tərəfli əlaqələrinin inkişafı və beynəlxalq təşkilatlar çərçivəsində ölkələrimiz arasında əməkdaşlıq baxımından daha da səmərəli olacağına ümidvarlığını ifadə edib. Söhbət zamanı regional məsələlərə də toxunulub. Prezident son dövrlərdə Azərbaycan ərazisində Laçın-Xankəndi yolunun güya bağlanması barədə Ermənistanın əsassız iddialar irəli sürdüyünü qeyd edərək, bu iddiaların tamamilə yalan və cəfəng olduğunu deyib, bildirib ki, Rusiya sülhməramlarının və Beynəlxalq Qızıl Xaç Komitəsinin xətti ilə mülki təyinatlı yüklərin və mülki şəxslərin bu yolla daşınması təmin edilir. Dekabrın 12-sindən etibarən minə yaxın nəqliyyat vasitəsinin bu yol ilə hər iki istiqamətə keçidi təmin olunub. Dövlət başçısı Rusiya sülhməramlarının müvəqqəti yerləşdirildiyi Azərbaycan ərazilərində faydalı qazıntı yataqlarının qanunsuz istismarının dayandırılmasının və ölkəmizin bu yataqlar üzərində daimi monitorinqinin təmin edilməsinin vacibliyini vurğulayıb. Yunanistanın ölkəmizdə yeni təyin olunan fövqəladə və səlahiyyətli səfiri Xristos Kapodistriyas da etimad naməsini Prezident İlham Əliyevə təqdim edib. Dövlət başçısı söhbət zamanı Cənub Qaz Dəhlizinin ölkələrimizi birləşdirdiyini və bütöv bir regionun inkişafına töhfə verdiyini, ümumi maraq kəsb edən layihə olduğunu bildirib. Həmçinin Yunanistanın Azərbaycan qazının digər Avropa ölkələrinə çatdırılmasında tranzit ölkə rolunu oynadığını qeyd edib. Səfir Xristos Kapodistriyas iki ölkə arasında elm, təhsil, mədəniyyət, turizm, informasiya, kommunikasiya texnologiyaları və digər sahələrdə geniş əməkdaşlıq imkanlarının olduğunu deyib. Görüşdə həmçinin Azərbaycanın Avropa İttifaqı və NATO ilə əməkdaşlığı məsələlərinə də toxunulub. Yunanistanın Azərbaycanın hər iki təsisatla əlaqələrinin genişləndirilməsini dəstəklədiyi qeyd olunub. Söhbət zamanı regional məsələlərə toxunularaq, Azərbaycan ərazisində Laçın-Xankəndi yolunda baş verən hadisələr haqqında məlumat verilib, yolun güya bağlı olması barədə Ermənistan tərəfinin iddialarının tamamilə əsassız olduğu bildirilib. Meksika Birləşmiş Ştatlarının ölkəmizdə yeni təyin olunan fövqəladə və səlahiyyətli səfiri Maria Victoria Romero Caballero'nun etimad naməsini də qəbul edən Prezident İlham Əliyev iki ölkə arasında coğrafi məsafənin uzaq olmasına baxmayaraq, əməkdaşlığın inkişaf etdirilməsi üçün geniş imkanların olduğunu bildirib. Səfir də ölkələrimiz arasında əməkdaşlıq üçün çoxlu imkanın mövcudluğunu qeyd edərək, xüsusilə enerji investisiyalar, elm, təhsil və digər sahələrdə geniş potensialın olduğunu vurğulayıb. Görüşdə beynəlxalq təşkilatlar çərçivəsində əməkdaşlıq məsələlərinə də toxunulub. Səfir Meksikanın qoşulmama hərəkatı yanında müşahidəçi dövlət olaraq Azərbaycanın hərəkatın sədri kimi təşəbbüslərini izlədiyini və ölkəsinin cənub-cənub əməkdaşlıq prosesini dəstəklədiyini vurğulayıb. Görüşdə beynəlxalq təşkilatlar çərçivəsində ölkələrimiz arasında səmərəli əməkdaşlığın bundan sonra da davam etdiriləcəyinə əminlik ifadə olunub.